Baxın dostlar, Zabrat Maşdağa yolu. Maşdağanın notariusu düz asfaltın qırağında 2 sot yarımda 4 otaq, paket kupçalı 115 min olan sizə evlərimizi gedirəm təqdim eləyim. 110 minə də var, 115 minə də 4 otaqlar da hamısı 2 sotda 2 sot yarımda. Bax, marşrut metro kimi işləyir buradan. Gedirəm indi isə sizə evi təqdim eləyim. Qapıya qədər də asfalt magistrala, bura gördüyünüz yola 100 metr məsafədə. Baxın dostlar, bax girmişəm məhəlləyə. Görürsüz, qapıya qədər asfalt yol gedirəm. 100 metr məsafədir. Bax belə gözəl məhəlləsi, təzə asfalt küçəsi, 4 otaqlarımız 2 sot, 2 sot yarım. Qiymət 110, 115. Baxın. Düşürəm sizlə birbaşa evləri açım, təqdim eləyim. Bax belə gözəl məhəlləmiz var. Bax bu evlərimiz 110 min manatdır. 2 dənə başda 2 sot yarım 115 min manat. Birini açıb göstərəcəm. Paket kupçadır, ipotekaya yararlıdır, qapıya qədər asfaltdır, qazı, suyu, işığı, hər biri kommunalları tam təhvil veriləcək. Bax belə gözəl həyətimiz, döşəməli, çöldə sanuzel, hər iki tərəfdən keçidilmə yer var. Podvala girişsə, kombinin yeri, yerdən kürsülü, balkonlu da bir evdir əzizləyicilərim. Ətrafımızda belə sıx yaşayış gözəl evlər. İşığı yandırmadan evləri təqdim edəcəm. Koridor sistemlidir. Solda bizim mətbəx hissəmiz, şəbəkə pəncərə ilə. Bax belə bir yataq otağımız. Burada belə bir qonaq otağımız. Oradan da bax belə bir yataq otağı. Burada da bir yataq otağı və bura hamam sanitar qovşaq. Qonaq otağından da 3 yataq, bir qonaq, bir mətbəxdir. Qonaq otağından da balkona keçid eləməyə mövcuddur. Kimə maraqlı olsa buyursun, səhifədəki nömrələrimizlə əlaqə saxlasın.